TDT-nin Bakı görüşü üzv ölkələr arasında iqtisadi əməkdaşlığın prioritetlərinin müəyyənləşdirilməsi baxımından da xüsusi əhəmiyyəti ilə yadda qalacaq. Daha ətraflı ilk süjetimizdə izləyək. Bakı növbəti dəfə mötəbər bir tədbirə ev sahibliyi edir. Türk Dövlətləri Təşkilatı çərçivəsində baş tutan bu görüş Azərbaycanın regionda diplomatik və iqtisadi uğurunun göstəricisidir. Xəzərin bu sahilindən verilən mühüm iqtisadi qərarlar hesabına regionun yeni iqtisadi xəritəsi formalaşdırılır. Bu isə Türk Dövlətləri Təşkilatı çərçivəsində iqtisadi inteqrasiyanı təşviq edən qərarların məhsuldar olduğu və davamlı şəkildə həyata keçirildiyi ilə birbaşa bağlıdır. Belə ki, ötən il Azərbaycanın Türk Dövlətləri Təşkilatına üzv ölkələrlə ümumi ticarət dövriyyəsi 5%'dan çok artmış ve rəqəm olarak bu 7,3 milyar doları artmıştır. Azərbaycanın üst dövlətlərə yatırdığı sərmayaların ümumi həcmi ise 21 milyard ABŞ doları. Lakin mövcud potensialımız qeyd edilən göstəricilərdən qat-qat böyükdür. Zəngəzur dəhlizi regionda inteqrasiya olunmuş infrastrukturun inkişafına töhfə verəcək. Bu nəqliyyat bağlantısı Çinin Sakit Okean sahillərini Mərkəzi Asiya, Xəzər regionu, Azərbaycan və Türkiyə vasitəsilə Avropa bazarları ilə birləşdirməyə imkan verəcək. Həmçinin regionda inteqrasiya olunmuş infrastrukturu daha da inkişaf etdirəcək. Qazaxıstan 2026-cı ildə Trans-Xəzər beynəlxalq nəqliyyat marşrutu çərçivəsində Azərbaycanla hökumətlərarası saziş imzalamaq niyyətindədir. Artan geosiyasi gərginlik fonunda regionun ərzaq və enerji təhlükəsizliyini təmin edən ticarətdə və mal tədarükündə fasilələr yaranır. Bu baxımdan Trans-Xəzər beynəlxalq nəqliyyat marşrutu ən etibarlı və təhlükəsiz tranzit dəhlizlərindən biridir. Orta Asya'dan Hazar üzerinden Türkiye'ye ve Avrupa'ya uzanan Trans-Hazar Doğu-Batı Orta Koridoru tedarik zincirlerini güçlendiren, ticareti çeşitlendiren ve ülkelerimiz arasındaki bağları pekiştiren stratejik bir hat olarak öne çıkmaktadır. Türkiye güçlü altyapısı ve özellikle Bakü-Tiflis-Kars demiryolu hattı başta olmak üzere kapsamlı karayolu ve demiryolu ağıyla bu koridorun önemli bir paydaşıdır. Ağda Türkmənistan qədim böyük İpək yolunun müasir formada bərpası üzrə təşəbbüsləri ardıcıl şəkildə irəli sürərək şərq-qərb və şimal-cənub istiqamətlərində nəqliyyat dəhlizlərinin inkişafına xüsusi əhəmiyyət verir. Bu baxımdan regionlararası ticarət, iqtisadi əlaqələrin inkişafında Trans-Xəzər beynəlxalq nəqliyyat dəhlizi, eləcə də Xəzər dənizi, Qafqaz, Mərkəzi Asiya, Yaxın Şərq marşrutları mühüm rol oynayır. Bu dəhlizlərin inkişafı ticarət dövriyyəsinin artırılması və iqtisadiyyatın digər sektorlarında əməkdaşlığı gücləndirəcək. Qəbələ sammitindən sonra yaranan müxtəlif risklər əməkdaşlığın genişləndirilməsinə, həmçinin qarşılıqlı ticarətin və investisiyaların artırılmasına əlavə təkan verib. Bu kontekstdə Türk Dövlətləri Təşkilatının 2027-2031-ci illər üçün yeni inkişaf strategiyasının hazırlanması aktual vəzifəyə çevrilib. Azerbaycan, Türkiye Cumhuriyeti, Kuzey Kıbrıs Türk Cumhuriyeti ilişkileri tüm teşkilatımıza örnek olmalıdır. Hedefimiz bu samimi ve derin bağı tüm üye devletleriyle derinleştirmek ve Kuzey Kıbrıs Türk Cumhuriyeti'nin tam üyelik sürecini başarıyla neticelendirmektir. Kuzey Kıbrıs Türk Cumhuriyeti tam üye olmaya hazırdır. Üzv ölkələr arasında ticarət dövriyyəsinin genişləndirilməsi, investisiya imkanları və gömrük prosedurlarının sadələşdirilməsi əsas müzakirə mövzusudur. Həmçinin ortaq iqtisadi layihələr və biznes imkanları əsas prioritetlərdəndir. Yəni, Türk Birliyi platforması sadəcə dialoq deyil, real iqtisadi nəticələr yaradan güclü əməkdaşlıq mexanizmidir. Çünki artıq bugün Türk Dövlətləri Təşkilatı 58 istiqamət üzrə əməkdaşlıq həyata keçirir. Bu da üzv ölkələr arasında qarşılıqlı əlaqələrin əhəmiyyətli dərəcədə genişləndiyindən xəbər verir. Dövlət başçılarının sammitlərdə qəbul etdikləri qərarların tam həyata keçirilməsinin təmin edilməsinin zəruriliyi də artır.
Bu platforma irəliləyişin qiymətləndirilməsi və onların reallaşdırılmasının sürətləndirilməsi üçün dəyərli imkandır. Beləliklə, Bakı görüşü bir daha göstərdi ki, strateji məqsədlərə çatmağın başlanğıc nöqtəsi dialoqdur. Tərəflər həmin dialoqun müxtəlif modellərinin uğurlu tətbiqi ətrafında baxışlarını da bölüşür, ancaq nəticə konkretdir: əməkdaşlıq, innovasiya və iqtisadi qazanc. Fidan Mahmudova, Emin Əhmədzadə, Vahab İmanzadə, Könül Məmmədova, xüsusi olaraq həftə üçün.